Venn diaqramında sual işarəsinin yerinə yazıla bilər. Ailə və qiraət. Ailə sözünün tələffüz zamanı A uzanır və Y samiti araya əlavə olunur. Qiraətdə isə sadəcə A uzanır, deyilişi və yazılışı fərqlənmir. Səs artımı hadisəsi müşahidə olunur. Bu, yalnız ailə sözünə aiddir, buna görə səhvdir. Sətirdən sətirə keçirilə bilməz. Hər iki sözü sətirdən sətirə keçirmək mümkündür. A, I yazıb L-ni keçə bilərik. Qiraət sözü də sətirdən sətirə keçirilir. İki hecalıdır, ahəng qanunu pozulmuşdur. Xeyr, ailə sözü və qiraət sözünün hər biri üç hecalı sözdür. Tərkibində X səsinin qarşılığı işlənib, söhbət Y samitindən gedir. Ailədə var, amma qiraətdə yoxdur. İki açıq, bir qapalı sait işlənmişdir. Ailə sözündə A, Ə açıq, İ qapalıdır. Qiraətdə də həmçinin A, Ə açıq, İ qapalı olduğu üçün cavabımız bu variantdır.